Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Bakıda fəaliyyət işlədim, mən vuruflar, hər şey qulağım kar olub. 4 dəfə prezident aparatına getmişim. 2 dəfə internetə yazıb atmışam ki, prezidentin nazirin, nüfuzlu insanlar baxsın, müzakirə eləsin. Mən pis vəziyyətdə yaşayıram. 4000 həkimə xərc çəkmişəm, 5 ildə zulüm çəkmişəm və mən bu uşaqla mən kimi pensiyanı alıram. Sosial yardım da düzəltmirlər, hansı sosialdan danışırlar. Niyə görə kim düzəltmə? Bu uşaq nə vətən qoruyacaq? Ac qalır bax bu uşaq. Biz vəziyyətdir, o sosial yardım düzəltməkdən ötü. Bax, 4 dəfə bulayına bulatmışam, bax, mən bulatmışam ki, sən sosial rüşvət alırım, sosial yardım düzəltirə. Bax, kağızlara baxın, kim maraqlanmalı? Xaş edirəm prezidentimdən, nazirindən, nüfuzlu insanlar. Bax, mən vətəndaşda da var, cinayətdən qıraq, mən də cinayətlə gedirəm. Məndə də var, oxuyuram, bax, mən qulağımı kər elbirəm, pis vəziyyətdə yaşayıram. Məndə də var, mən də oxuyuram. Az qanunla gedəcəm mən vətəndaş. Mən həm ziyan çəkdim, həm zərər, hansı dövlət məndən maraqlanmalıdır. Bu uşaqlar acından ölməlidir, nə vətən sizə hava qır, nə tər qoruyacaq. Prezident də var, 4 dəfə getmişəm, mənlə kim maraqlanmalı? Televizyon kanalında deyir ki, məsələn, filan ölkədə vətəndaş acından qırılır. Mən vətəndaş, bax bu uşaq o ailədən pis yaşayır. Hansı dövlət maraq, hansı sosialdan danışırsınız? Müəllimin icra hakimiyyətinin yanına gedirəm. Mən hədər polislə çıxardır yanından. Mən vətəndaşlarım bunu eləyirəm, bacan çəkiliş eləyin, xahiş eləyin, belə bir şey çək. Bax, çəkil bağlarında zaten sonra təbiəti mallar adında qov ki, balıqçılıqla məşğuldur. Təbiəti mallar, o köçəl quşlar havada vırırlar tüfəyinə. O hamısını rayon icra hakimiyyəti çatır. Prezident, mən kiməsə, cənab prezident, sizi mən kimə vətəndaş səs verir, seçib sizə rayon icra hakimiyyəti, mənlə marxlanmış, elə icra hakimiyyəti mənim lazımına dur. Xahiş eləyirəm, işləyən adam, gedirəm ki, bu iş qurumlarının marxlan deyəcətara deyirsəndir. Hər bir işçidir, bax, kağızlar əkuzlarına və iş qurumlarının hamısı, bax, gəlində bir çəkiliş eləyir. Mən vətəndaş cinayət eləmirəm ki, gəl, boğuruq eləmirəm, bir vəziyyətdə yaşam, sizi dövlətmə çatdırıram. Görün, mən bax, nə qədər bu kağız əkuzlar nədir? Sağlam insan olsa, mən heç kimi ağızda cəhv eləçindən işli bayı uşağım da sağlam, amma gün, mən yaşayışıma gəlib, bax, söz, it də yaşamaz. Vaxtında sağlam idim, evdeymişdim, biri qara suvaq elədim o dövlətin qanuna, ailə qurdum. Bax, bu vəziyyətdə yaşayıram indi. Kim maraqlanmalıdır? Hansı dövlət maraqlanmalıdır? Gördünüz, dəvədir, bu üçünüzdə və internetə yazıb atıram ki, nazirlərim baxsın, prezidentin baxsın ki, mən vətəndaş bu vəziyyətdəyəm. Hansı qanundan gedəcəm indən belə mən? Mən bunu bu vəziyyətdə saldıram, heç kim maraqlanmalıdır. Bax, bu cinayət kitabını oxuyuram mən. Mən qanundan qırağa çıxmıram. 60 manata görə gəlib qapıma Hüseyin elələr ki, qaz ölkəsində deyirəm, əli kimi pensiyalım, alım, bay ödəyəcəm, o gün gəlib gəlib qadın xeylağının üstünə qışqırırlar. Bu kim maraqlanmalı? Helə işçisi olar, dövlətin elə iş qurumu var. Helə hünər vermişsiniz iş qurumlarına. Xahiş edirəm, bu işləm, Əzuvası Maidroğlu, Zərdəf, Rayon Gödakov, kənd sakini. Xahiş edirəm, bu işləm maraqlanın cənab prezidentin.